Salam, hər vaxt xeyir olsun. Masazır qəsəbəsində 569 yolunda belə bir 3 otaqlı, qubçalı həyət evi satılır. Biz hazır evin həyətindəyik. Gördüyünüz kimi həyət genişdir. 3 maşın rahat girə bilir. Həyət daşdan döşənir. Krant var. Trapıdır. Kombi qoymaq üçün yerdir. Biz daxil olduq evin içərisinə. Birinci mərtəbədə deməli holdur, bir də mətbəxdir. Biz qalxırıq ikinci mərtəbəyə. Evində torpağının küçəsi var. İpotekaya gedir. Yəni kreditlə satmaq olur. Qabaqca 50 min manat. Qalanı da böləcəyi aylığa. Biz daxil olduq ikinci mərtəbəyə. Burası sanitar qovşağıdır. Bir otaqdır. İkinci otaqdır, üçüncü otaqdır. Yəni kombi aparatı qoymaq üçün yeri var. Sistemlərin, yəni sistemlər qoşulub. Bu da laminatdır. Ev döşəməsi laminatdır. Yəni sanitar qovşağı ikinci mərtəbədə. 75 mindir. Yəni ipotekaya, kreditə yararlıdır. Dövlət ipotekasında da belə faizsiz kredit həm də verilir. Dediyim kimi. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.